Kanalımızdan herkese Allah'ın salamı olsun. Bugün ben size yemiş möhbəsi bişirəm. Yemiş möhbəsi bişirməyənlər üçün demək istəyirəm ki, çox dadlı və ləzzətli olub. Əgər istəsəniz, içərisində hil və yaxud da keşniş toxumu əlavə edə bilərsiniz. Yemiş özü çox şirin olduğuna görə onun şəkərini çox da tökməyə ehtiyac yoxdur. Məsələn, 1 kilo yemişə yarım kilo şəkər töksəniz yetərlidir. Çünki çox tökdükdə miqdarını o zaman daha çox şirin olur və yemək mümkün olmur. Mən yemişlərimi, yəni sodalı suya salmamışam, çox saxlamamışam. Tez bir zamanda yemiş möhbəsi bişirdim. Belə bir yemişim var idi. Bu yemişin hamısını yox, yarısını bişirdim. Və yemişi əvvəlcə yuyub, ümumilikdə qarpız və yemişi həmişə yumaq lazımdır. Yuduqdan sonra yemişi tən yağıya bölürük və tən yağıyı böldükdən sonra isə içərisində olan kərdək hissələrini atmırıq təbii ki də. Yemişin faydaları haqqında mənim videomda mövcuddur. Kərdəyini üzünüzə maska istifadə edə bilərsiniz və yaxud da qovaraq yiyə bilərsiniz. Mən kərdəyini saxlamışam, bir qaba qoydum, indi onu sizə göstərəcəm və biraz qoduqdan sonra necə qovub istifadə edirəm növbəti videomda onu sizlər üçün paylaşmağa çalışacağım. Amma yemiş kərdəyin maskası isə mənim əvvəlki yemiş videomda var, onun linkini aşağı hissəyə bıraxmağa çalışacağım. Və bu şəkildə yemişi böldüm, yarım dənə yemişi və daha sonra isə yemişin qabığını təbii ki də soyuq. Əlavə içinin, yəni o yumuşaq hissəciklərini və yaxud da heç bir şey çıxartmağa ehtiyac yoxdur. Sadəcə belə doğrayırıq. Kərdəyin içi görsünüz nə qədər xeyirlidir. Açdım ki, sizə içini də göstərim. Bunu qovurduqda belə simşika kimi çıtlamaq olur. Hər zaman mən bunu edirəm. Və maska da edirəm sifəti üçün. Sifəti ağardır və qoruyur. Çox effektli maskası mövcuddur. Kanalımda mövcuddur maskası da. Və daha sonra isə kərdəklərini də belə nəlbəki əlavə etdikdən sonra, yemişlərimi üzə doğradıqdan sonra isə 1 kilo yemişə yarım kilo şəkər tozu əlavə edirik. Yemişlər mən qəşək görünüşə malik olsun deyə belə kartof doğranım var idi, doğrayanım, onunla doğradım. Siz istəsəniz, əlinizdə adi bıçaqla belə doğraya bilərsiniz və yaxud da bəzək də sala bilərsiniz, heç bir fərqi yoxdur. Və daha sonra isə üzərinə şəkər tozu əlavə edirəm, yəni sodalı suya salmadan və şəkər tozu da əlavə etdikdən sonra isə bunu 3-4 dəfə belə bu şəkildə etməniz lazımdır. Baxın, bir dəfəyə bunun rəngi qəşəng olmur. Şəkər tozu əlavə edirik və altını vam oda qoyuq ki, şəkər tozu ilə deməli, yemiş hamısı bir-birinə həll olsun. Və daha sonra isə belə bu şəkildə şəkər tozu əridikdən sonra isə belə qarışdırıq və biraz qaynadıq. Biraz qaynatdıqdan sonra qoyuq, soyusun. Daha sonra yenidən biraz qaynadıq, yenidən soyduq. Bu prosesi rəngi gözəl olması üçün çox yemiş olanda 5-6 dəfə təkrar edin. Mən 3-4 dəfə təkrar etdim və gördüyünüz kimi son nəticədə yemişi rəngi çox gözəl olmuşdu. Yemişi sevənlər mütləqa bunu dənəsinlər deyərdim. Çünki həqiqətən də Allahın bütün nemətləri çox faydalıdır, çox xeyirlidir və hər birindən də hər bir şey etmək olur təbii ki də istəyənlər üçün. Yemişin kompotunu da etmək mövcuddur, bu arada sizə deyim. O da çox gözəl alınır, yəni hər bir şey etmək olar. Təbii ki də sizi sevirsinizsə bunu, zövqdən asılıdır. Və get-gedə hər dəfəsində etdik ki, görsünüz belə bunun rəngi dəyişir. Məndə az yemiş olduğu üçün mən içərisində bir ədəd hil əlavə etdim. Zövqə görə keşniş toxumu da belə əlavə edə bilərsiniz və yaxud da 5-6 ədəd hil əlavə edə bilərsiniz. Məndə bütün hil olduğuna görə üyütməmişəm, bütün əlavə etdim ki, dada çıxsın. İstəsəniz üyüdülmüşünü belə əlavə edə bilərsiniz. Əminəm ki, bütün videolarım kimi bu videomda sizin üçün çox, amma çox faydalı olacaqdır. Videolarımın hər dəfəsində maraqlı olduğunu düşünürəm. Əminəm ki, sizlər üçün də çox, amma çox maraqlıdır. Və növbəti videolarımda da növbəti şeylə paylaşmağa çalışacağım. Ona görə də kanalıma abunə olub, bəyənib
sil tonunu açıb və dostlarınızla paylaşmağı unutmayın. Bu mənim üçün çox, amma çox önəmlidir. Sonuna da ki, izləyən və mənə dəstək olan hər kəsə sonsuz təşəkkürümü bildirir. Kanalımla demək istəyirəm ki, əgər siz mənə dəstəksinizsə, əmin olun ki, mən də sizə dəstəyəm. İzləyən hər kəsə sonsuz təşəkkürlər. Hələlik. Thank you.